Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəri qəsəbəsində 202-92-170 nömrəli marşrut avtobuslarının yolundan 150 metr məsafədə belə bir çotaq həyətimiz çıxıb satışa. Bura həyətidir. Bura dəhlizidir. Solda bu hissədə mətbəxtdir. Bura qonaq otağıdır. Bura yataq otağının biri. Real alıq üstündə qiymətləndirmə olacaq. Bura ikinci yataq otağı. Bura isə sanitar qovşağıdır. Maraqlanmaq istəyənlər bir yon aşağı səzədə 2 nömrə ilə əlaqə saxlasın. Sanitar qovşaqda duş kabinətində də yer hazırlanıb burada. Əgər sizin də satış əmlakınız varsa bizə müraciət edin. Biz qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun, bu qədər.